Ayın 15'i Noyabr. Saat 15.35. 4'e 25 deyiz abi. Favoritudu. Ora. O de orada. Bizim xoşbəxtliyə bax ki, ön Kəlbəcər səmtdə ayın 15'i 15.35. Uca 15.40. 4'e 20 dəqiqə qalır. İnşallah. Bu yolla Kəlbəcərə gedərik. Samir. Bəli. Səndən bir şey xahiş edeyim. Bir arzun var idi. Bəli. Kəlbəcərə sarı bir neçə addım atıb namaz qılacaqsan. İnşallah. Buyur namazını qıl. Allahu Akbar, Allahu Akbar. Allahu Akbar, Allahu Akbar. Eşhedü en la ilahe illallah. Eşhedü en la Eşhedü en la ilahe illallah. Ermenidir. Eşhedü en la ilahe illallah. Hayyalat sanat, hayyalat sanat. Çık bakalım. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah. La ilahe illallah. Karabağ'da şehit olmuş kardeşlerin ruhu şad olsun.